Yaxın dostum Çindən maşın sifariş verib və 6 aydır yoxdur maşın. Mənim də xəbərim yox idi bu haqda. Təsadüfi bir görüş oldu, orada danışdı bu haqda. Yəni adamlar necə işləyirlər? Sənin pulunla bir neçə ay borclu qaldığı bir adam var, onun maşını gətirməlidir. Gedir ona maşını alır. Yeni müştəri tapır, reklam eləyir, bütün gün danışır, tarix müəllimliyi eləyir falan. O müştəridən gətirir sənin maşının pulunu alır. İndi həmin o müştəri qaldı axı, yenidən reklam eləyir, o başqa bir müştərilər yığır, bax bu zəncir belə-belə uzanır. Yəni aləm dəyib bir-birinə etiraf eləyib çıxmırlar da oyundan ki, yəni biz bu işi batırdıq da, çıxaq, ayrılmaq vaxtıdır. Yəni belə bir şey də eləmirlər, sadəcə zibili-zibilə qatırlar hər gün, gün-gündən artıq. Artıq bu ay mən Çinə yollanıram və orada nələr baş verir, bazar nə gündədir, kim necə satış eləyir. Xüsusilə də Xarqos bazarını edəcəm. Xarqos bazarını mən insanlara çatdıracağım ki, orada vəziyyət nədir də. Bizdə deyirlər ki, mən stokum var burada stoklarımızda falan maşın var. Azərbaycanlıların orada stoku yoxdur. Yəni orada nə maşın varsa hamısı Çinlilərə aiddir. Böyük biznesmenlərdir. Maşınları alıb gətirirlər, oradan alırsan, göndərirsən ölkəyə. Yəni belə bir sistemlə işləyirlər.